Erməni ordusu indi elə bir vəziyyətdədir ki, hər hansı ağlı başında olan insan revanş haqqında düşünməz. Bunu Ermənistanın ikinci prezidenti Robert Kocaryan Bozner verlişinə müsahibəsində deyib. Buna görə də vəziyyətə bucır baxmalıyıq. Münaqişəyə son qoymaq istəyiriksə, ədalətli həll yolu tapmalıyıq deyə o bildirib. Kocaryan həmçinin Ermənistanın baş naziri Nikol Paşinyanın yürütdüyü siyasəti kəskin tənqid edib. Nikoll Paşenyann hökumətinin Ermənistan'a gəlişi ilə Erməni tərəfi yeni tələblər irəli sürməyə başladı və onlardan əvvəl olan hər şey sıfırlandı. Sonra separatçıların iştiraki olmadan danışıqların aparıla bilməyəcəyi düsturu irəli sürüldü. Sonra Qaraqabax Ermənistandır və bununla da hər şey bitdi, deyə o vurğulayıb.